Ay Nərbana, sən mənim 50 milyonluq bu layihəmi batırmaq istəyirsən, ha? Nədir müəllim? Gətir o sənədləri, ona qol çəkim, evi sənə satıram. Şəhli, ay Şəhli, hay huy. Şəmama. Şəmama? Bura hara dayın qardaş? Mən burada nəyin yerəm? Taxta öz övladı ilə biçarə yatan ananı görürsün. Onları kim bu hala saldı? Qədir və Nərbala. Bazar günü 18:30-da Xəzərdə. Baş sponsor Bərq Glukoza. Sponsorlar Ride Taxi. Paytaxt restoranı.